Ət almağa mənim gücüm var. Ət bilirsən neçədir. Allah sizə kömək olsun. Əti hardan alım mən? Bir kilo ət almaqdan ötəri mən bir sutka lon vururam. Eşitsən məni? Deyirəm məni, sən televizora görə bilərsən. Meylədən sonra heyvanlar qalıb əlimizdə. Bazar ölü, korona vəziyyətə görə əhalinin vəziyyəti çox çətinləşib. Baxımda yoxdur. Ona görə kəndçi uca düşüb əvvəldən müflis vəziyyətdə idi, indi lap düşüb müflis vəziyyətə. Belə getsə deyəsən özümüz torbanı götürüb dilənəcəyik. Əziz xalq hamısı da baxır bizə. Allah and olsun hələ mənim əlimdə bir neçə baş heyvanım var, özümün imkanım var. Mən yaşaya bilmirəm. Görün kəndçilər nə zulüm çəkəcək. Hələ bunun gələcəyini Allah saxlasın. Sağ olun yoldaşlar. O keçini sənə verəcəm 120 manata. Hə, 20 kilo əti var. Çəkək tərəzidə qoyaq, görün neçədən gəlir. Ha da bu razılaşma yolu var da, burada bazardır. Əmi qoyun neçə deyirsən ay abi? Qoyun belə qansortudur, səndə elə heyvan yoxdur. Həmişə də gəlib məyilişirsən, bura bazar çəkilir gedir. O qoyunu sağa verərəm, 250 manata verərəm. Baxıram yaxşı oğlan oxşursan. Aşağı yer var. Aşağı yerə səhv olmalıdır, sən köhnə kişilərdənsən. 2 dənə heyvan getmişəm, vallah bunu satam bura. Qalıb əlimdə. Ağarım bu. Heç nə manata deyirəm, heç uda alan yoxdur. İndi qaytarıb apar verəcəm bütün qabağını. Amma oğlu, bu önlərim, mən Göyçay bazarına 10 dənə heyvan çıxartmışam. Şükürlər olsun, məhsulumun bəhrəsini görürəm. Özüm də bu indiki devirdən razıyam. Allahın böyüklüyünə şükür. 14 kiloluq heyvanı vermişəm 130 manata. Olubdur 140-a da vermişəm. Elə cəmaatla ayaqlaşıram. Yəni, qiymət öz qiymətin. Demək olar ki, 5 aşağı, 5 yuxarı razılaşırıq. Alan da razıdır. Satan da razıdır. Allah razı olsun. Bəli, satışda var, öz qaydasındadır. Allah. Ha, quzu qalı var, deyə yalan danışır. Heyvan qəşəng qiymətə gedir. Heyvan çadırlar. 15-ə. Ha, dütünü biri, ikisi yox, biri yox. Ha, dütü 7 manata gəlir, ayrıca qulaqlar yox. Biri də 50 qəpiyədən al bir, baha yox. Aldığı çox zəifdir. Yox, aldığı qəpiyə zəifdir. 2 dənə gətmişəm, o da satan bura. İnəyin qiyməti 600 manat. Biri çəkişdi öyle, damazlıq saxlamalı maldır. Bir bala doğmuş deyədir bizə. Allah bu günü bizə çox görməsin. Firavan həyatdır, yaşayırıq. Xoşbəxt, gözəl. Bundan gözəl həyat ola bilməz. Olmayıb, olmayacaq. Şükür bu dövrənə. Cütü 100 manat. Pərədi bir də xoruz. Ödəyilən cütü 12 manat. Təqribi 14 manat. Öz həyatımın heyvanları. Belə də çətin bahacılıq, dən yəd bahadır. Vaxt başını gətirirsən satış qüvvəsinə alıcı olmur. Niyə? Qiymət bahadır ona görə. Ağıllı. Hə? Süt 20 manata. Yapon tadı, təmiz yapon tadı. Ürəyiniz. Bunlar da böyük olmur. Böyük, elə 5 halətdir. Qalan aydan düşür bu yumurtaya. Ondan sonra 12 dənə yumurtayan kimi süt yatır. İldə də 4 dəfə süt yatır. Sizin yemək üçün də ödəm, onun əti, nə əti var ki, yesən? Bu ancaq dekorativ saxlamaq üçün. Saxla onu həyətdə dekorativ. 100 dənə düzəyin içindən bunu bıraxırsan, 100 dənə düzəyin içindən bir dənə ona saxsağan yaxın dura bilmir. Hamısını qoruyur. Bura yanı balalı qoyun 270 almırlar. Yanı balalı heyvanı 270-ə, 260-ə almırlar, ucuzluqdur. Yedizdirimiz nə ota dəymir, nə yemə dəymir. Havaya əziyyət çəkirik biz. Dəymir, ot bahadır, yem bahadır. 190 alıb, 570 verən yox. Balaca alınır, böyük əşdətdir. 300 manatlıq erkəkdir qardaş, 200 manat vermirlər. Bazar su qiymətinə demək olar. Bunun qiyməti 550 manat. Diri çəkisi 160 kilo. Bazar yoxdur, zəifçilikdir. İhtiyacımız var, dolanışıq zəifdir. Valla baha deyir, deyirəm 550 verim, aparım, deyir yox, aldam aldım. Getmir, mal getmir. Zəifçilik deyir, çox zəifdir. Belə kəssəm 600 manat verir, 400 manat verir. Yem baha heyvandakı işləmir. Dananın qiyməti qardaş. 450 manat, indi 290 manat satamıram, mınağarım mən. Almır da deyir, ot bahadır, yem bahadır, getmir. Elə deyirsiniz ki, nə var deyir, bazarda. Açdır, nə var deyir, bazarda. Gəlirsən deyir, yaman gündə. Alın, mümkündür. Qiymətlər ucuzda alıcı yoxdur qadınqam, alıcı söhbəti yoxdur. Tərsədən bura qəmşəm satamıram. Bilmişəm maşinə 80 manat, bir 40 manat da verəcəm, 120 manata gedirəm. 200 manat xərcləmişəm, heç də yoxdur sizində. Kilosu 50 qəpiyə. Çolpa 7 manata qədər.